Hər vaxtınız xeyir olsun. Əziz Azərbaycan türkləri, türkə türkləri, İran türkləri, Pakistan, Əfqanistan, Asiya ölkələrində yerləşən türk ölkələrində yerləşən türkələr və bu ölkələrdə yerləşən, yaşayan Əzizlə, qardaş və qohum millətlər, hamınıza salamlar olsun. Mən bu gün bu Türklərə qarşı çevrilmiş dünyada Türklərin mübarizəsi adlı ə, həqiqətən də qorxulu olan bir məsələdən danışacağam. Bu biraz pesimizm yaratsa da əslində bu pesimizm yox ə mən pesimist insan deyiləm və ə, istəyirəm ki gələcəyə ə, göz açıq baxaq və düzgün mübarizə yolunu seçək. Yəni mən optimist adamım, pesimist olan adam deyiləm. Mən bu gün qəribə bir ə, öz həyatımdan dərdiyim meyvələrin fonunda şəkil çəkdirdim. Bu mən sizə onu yenə göstərəm. Bu mənim öz səyahətimdəndir. Ə şaftal meyvəsidir. Şaftalı budağı görürsüz, yarpaqları hələ solmayıb. Bu gün saat 12-də kəsmişəm bunu. Ə Bunu sizə göstərməkdə böyük bir optimizm məqsədim var. Eyni zamanda bir Azərbaycanın prezidentliyə namizədi kimi öz eee prezidentliyimdə mən xalqımıza hansı xoşbaxtlığı verə biləcəyimi sizə çatdırmıram və sözsüz ki, eee mən xalqımız üçün ələ düşməyim. Gözəl bir prezidentəm və o onun e, həyat səviyyəsini həddindən artıq dərəcədə yaxşılaşdıracağam və burada roxdan düşmüş, soyulmuş, pis günə ə, qalmış sülalı hakimiyyəti tərəfindən düşməncəsinə soyulmuş, ə, pis günə salmış Azərbaycan ə, türk халqını və eləcə də bu ölkədə yaşayan digər ə, qardaş və qohum millətlərin hamısının da həyat şəraitini həddindən artıq dəyişəcəm. Və mən qatıyan yaşlı deyiləm. Mənim 69 yaşım var. Mənnə müqayisədə fikir verin ki, Amerika prezidenti Joe Biden-ın 81 yaşı var. Ona görə baxanda mən cavan adamam. İkincisi də mənim tə sağlamlıq vəziyyətim çox yaxşıdır və mən öz xalqıma qürurla və çox şərəflə qulluq edəcəm və xalqımı e, cənnətdəki kimi yaşatacağam. Mən məana söz verirəm. Lakin bugünkü e, əsl pesimist tonda gəlin həqiqə vəziyyətə baxaq. Azərbaycan niyə bir çulalı, çatqın və roşajanları olan oğrubaşı çulalıya tərəfindən e, hökümlü onlar. Nəyə onlara hakimiyyət verilir, dostlar? Çünki Ruslar bizim düşmənimiz və bizim düşmə ə, düşmənimiz olan Ruslar ə, öz xal xalqımızın içindən çıxan ə, xainlər, satqınlar vasitəsilə, acgözlər vasitəsilə xalqımızı ağır vəziyyətə salır. Bunun öhdəsindən gəlmək lazımdır və biz təcili ilə gələcəyik. Burada ə, Türkiyənin çox böyük əhəmiyyəti olduğundan mən birinci Türkiyənin dörd tərəfdən mühasirəyə alınmış Türkiyənin ağır vəziyyətindən danışacağam və e, Türkiyəndəki dinçi prezidenti Erdoğan bu ağır vəziyyətdən əslində xəbəri yoxdur e, və çünki onun dindən vaxtı qalmır ki, gündə 5 dəfə namaz qılır və vaxtı qalmır ki, həqiqi Ə, ə xilas yolunu görsün. Nəinki təkcə Türkiyə üçün, dörd tərəfdən mühasilə edilmiş Türkiyə üçün, eyni zamanda bütün türk ölkələri üçün, bütün türk torpaqları üçün ə, və mən bundan danışacağam. Mən həqiqətən istəyirəm ki, ə, dinçi Rəcəb Tayip Erdoğan yalandan onu buna hədləməsin. Əslində ə, tezliklə Türkiyə qarşı məharibə olacaq və Türkiyənin bütün strukturları dağıdılacaq hərbi aviyasiya və raketlər tərəfindən. Türkiyə bunu başa düşməlidir və Türkiyə heç nə edə bilməz. Əgər nə sən nə qədər güclü olsanda, əgər dörd tərəfdən mühasirədənsənsə və sən buna uzun müddət reaksiya vermirsən, mühasirədən çıxmaq yolunu axtarmırsansə, deməli sən dağıdılacaqsan. Nə qədər gözəl Türkiyə yerdə yerləşdə də dünyanın ən gözəl yerində qurulan ölkə Türkiyədir. Lakin bu nə qədər olsa da bu ikinci hələ birinci dünya müharibəsində kruseydorlar tərəfindən, hətta ondan əvvəl də türklərin əleyhinə həmişə müharibələr olub və bu müharibədə kruseydorlar ziyan çaysa da türklər onlardan da çox ziyan görüb və inkişaftan qalıblar. İndicə zamanda da Türkiyədə dini Erdoğan hakimiyyətinin qalması Türkiyəni geriyə aparır və Türkiyə bu mühasirədən düzgün çıxma yolunu görmür və görməyəcək də. O müsəlman birliyinə əsaslanan müsəlman birliyi yoxdur. Çünki müsəlman dini özü alçaq bir dindir və bu alçaq din olduğuna görə heç vaxt qalib bu dinə əsaslanan ölkələr qalib gələ bilməz. Necə ki biz görürük, müsəlman ölkələri arasında qətiyan birlik yoxdur. Satqındılar hamısı. Varlıx, Xaçpərəc ölkələri hamısı satlıb. İndi o bunu bu, bu qorxulu həqiqətə vəziyyətdir. Mən üzümü bütün türklərə, türk lərə, türk ziallarına tutub deyirəm, türk xalqına tutub deyirəm siz təcili sürətdə dinçi Rəcəb Tayyub Ərdoğanı mütləq dəyişməlisiniz və yeni ə, savadlı eyni zamanda dinçi olmayan texnokrati hakimiyyətə gətirməlisiniz. Ümumiyyətlə türk ölkələrində texnokratların, yəni başı elmdən, texnikadan, high-tech-dən başı çıxan E, eyni zamanda siyasətçi olan çünki onların e, çoxsu heç siyasətçi deyil, onlar siyasəti bacarmırlar. Amma siyasətçi olan birini seçmək olar. E, siyasətçi olanlar da var. Mən özüm özümü texnokrat hesab eləyirəm, lakin eyni zamanda siyasətçiyəm. Mən xalqımı necə xilas etmək yolunu bilirəm və ona görə də prezidentliyə öz namizədliyimi vermişəm. Eyni zamanda da Türkiyədən də Türk xalqına tələb edirəm ki, özünə özlərinə dinç olmayan ə, texnokrat bir ə, siyasətçi seçsin və Türkiyəni əvvəla birinci dörd tərəfdən mühasirə edilmiş Türkiyəni məhzarədən xilas etsin. İkincisi də ki, Türkiyəni high-tech inşaf eləttirməklə mütləq İnkişaf elətdirsən, Türkiyə cənnət kimi bir yerdə, Türkiyəni inkişaf elətdirsən və Türkiyə mühasirədən çıxsa, həddindən artıq dərəcədə inkişaf eləyəcək, çox gözəl bir ölkəyə çevriləcək. Eyni zamanda Cənubi Qafqazda yerləşən indi Azərbaycan adlanan, ıı, e, İran Türk imperiyasının bir hissəsi olan Azərbaycan, eyni zamanda bütün İran ıı, e, Türk ıı e, imperiyası Paq bunun yolunu mən sizə deyəcəm. Türkiyə bu saat özünüz görürsüz ki, şimal tərəfdən Rusiya, cənub tərəfdən yenə də Rusiya Suriya doğulan rus qoşunları. O bunu bilin ki 100%. Eləcə də Suriya limanlarında yerləşən rus gəmiləri Türkiyə raket atəşi açacaqlar və Suriya da olan ə, Rus bazalarından Rus hərbi təyyarələri Türkiyə hücum etməyə hazırdılar. Deməli şimal və cənub tərəfdən Rusiyə ilə əhatə olunmuş. Eee şərq tərəfdən şərq tərəfdən düşmən İranla əhatə olunmuş, mühasirəyə alınmış. Eee qərb tərəfdən isə Yunanıstan çeper Eyni zamanda hətta çanubqa tərəfdən İsrailə də bura əlavə edirəm, çünki Ərdoğan hakimiyyətinin İsrailə olan münasibəti çox pisdir və mən bunu qətiyan düzgün saymıram. Ərdoğan müsəlmançılıq eləyir. Onun ıı, gərək ümumiyyətlə dinlə əlaqəsi olmasın. Bizim dinimiz Tanrı dinidir. Biz onların dinlərinə qarışmamalıyıq. İsrailin ərəblərlə münasibətinə qarışmamalıyıq. Biz bir şeyi əmin etməliyik ki, İsrail başa düşsün ki, bizim İsrailə qarşı bir müsəlman ölkəsi olmaq etibarıyla qətiyən heç bir problemimiz yoxdur. Biz əslində heç müsəlman da deyilik, biz tanrıcıyıq. Türklər tanrı dininə inanır. Tarixən onların öz tək allahlıq, tanrı dini var. Türklər də monqollardı, Çinin bir istisnasıdı və s. və s. Biz qətiyen deməli müsəlman, xristiyan, yahudi işlərinə qarışmırıq, onlardan uzaq olmalıyıq və o da İsrailə bilic verəcəkdi, bəli bu türklər bizlə işi yoxdur, böyük millətdir, onlarla saxtaşmaq düzdür. Ən yaxşı sözlələr dostluq münasibəti göstərsəsən və pələstini də İsrail alır, cəhənnəm alsın. Özləri belə. Onsuz da Yahudi milləti ilə Ərəb milləti eyni kökdəndir. Siz onu bilirsiniz ki, o Yahuduların özləri də əslində Bağdadın indiki Bağdadın Ur şəhərindən çıxıb gəlib o Pələstin torpağına, Misirdə sonra durdu Pələstinə gəliblər. Və. və onlar Ərab millətinin kök kökləri, Ərab kökləridir və onların Allahı ay olub, bayəstay şeyhliqlər. Sonra həmin aydan tək Allahlılıq meydanə gəlib, çox primitiv ıı, bir din olub. İsrailin əsasını qoyan o İbrahiməndis, əslində pozğun olublar. Bunlar bacı qardaşdılar. Deməli, İbrahiməndis özünə Paşçı sayan, Baba sayan həm yahud dinə, həm xristiyan dinə, həm müsəlman dinə əslində iki tərbiyəsizə eee səcdə eləyən dinlərdir üçü də. İbrahim və Sara bacı qardaş olub qanunsuz şəkildə evləniblər. Daha doğrusu cinsi əlaqədə olublar, oradan ona görə qaçıblar. Ur şəhərində bu ölümlə nəticələnən bir ə, cinayətdir. Onlar Misirə qaçıblar. Misirdən isə, eee, nə deyim, eee, Fələstinə gediblər və orada indiki İsrail orada yaradılıb. Orda fələstinlilərlə qarışıblar. Mən onsuz da deyim ki, İbrahim əslində uşağı olmayan bir kişi olub, onun toxumu zəif olub və o 60-70 yaşına kimi onun uşağı olmayıb. O Fələstinə gələndən sonra eee OÇək Fırıldaq yolu ilə dövlət toplayıb e, e, İcibdə, yəni bu Yecib e, Misirdə, mən onu artıq danışmışam bu haqqda. Mənim verlişim var, videom var. Siz ona baxa bilərsiniz. Nəcə hansı fırıldaqla bacısını e, prostitut kimi satmaqla pul toplayıb xeyli İcibdə, e, yəni Misirdə və oradan da fırıldaqın üstü açılacaq deyən qaçıq Fələstinə çoxlu var dövlətlə. O vaxta görə çoxlu vardı. Rəsil çox da çox vardı, ölə doğmur. Gəlib Fələstinə qorxusundan evini hansı Fələstin gəlibsə, onu sarayla və öz qulluğu Həcər ilə yatızdırılmış. Deməli, qorxusundan ki, bunu öldürərlər bütün dövlətini əlindən alarlar. Bu heyilə də əxlaqsız bir adam olub. Örğəşib bacısını ona mənim altında yatızdırmaq. Sarada ə, yaşlı vaxtı olsa da 40 yaşından sonrakı bir vaxtda olsa da onun uşağı olmayıb İbrahimlə, İbrahimlə və o Fələstinlilərdən hamilə olur. İntensiv cinsi əlaqə zamanı Fələstinlilərlə və Fələstinlilərdən uşaq doğur. Həcərdə, Həcərində və Sara'nın da hərəsinin bir oğlu olur. Onlar haqqında bilirsiniz. Hacarın oğluun adı İsmail, Saraoğluun adı isə İsak oğul. Bax, vəziyyət budur. Yəni bu bu əslində İsrailillərin atası, İsakın çaxdanə güya Kəmilə gələn İsrail milləti baş atası da güya ki İbrahimdi, yalandır. İbrahim uşaq olmamış. Çox uzun müddət olmayıb, deməli ondan uşaq törməyib və e, İsraililərin ataları əslində Fələstinlilərdir. Yəni bu qohum millətdir. Bir-birini qırır cəhənnəmə düşsən bizə nə var onunla? Biz güclü türk millətiyik. Yeri gələndə onların hamısını əzmişik və e, əhə götürmüşük onların torpaqlarını. Eləcə də e, onların dininə, Yahudi dinindən amələ gəlmiş Xristian dini və xristian dinindən 600 il sonra əmələ gəlmiş müsəlman dini. Yəni bunlar bir-birindən köçürülmüş yalançı dinlərdir. Bizim o daxlimiz yoxdur o həmin dinlərə və bu dinlər tərbiyəsizlik üzərində qurulub. Mən müsəlmançılığın necə iyrənc bir tərbiyəsizdir. Bunu ərəblər yaradıblar. Deməli, bu bu dinə daha sonralar yaranıb. Xristianlıqdan 600 il sonra Mən onlardan elə faxlar deyirəm ki, siz onu bilirsiz ki, bu tərbiyəsiz ərəb e, millətinin dini özü də tərbiyəsizdir. Və qətiyən biz biz türklər, biz şərəfli e, e, öz Tanrı Allahımıza ayaq üstə qucaq açaraq e, e, öz arzularımızı bildir, bildirməyimiz bizə çox donbalı başımıza çıxmamışıq Allah təhdən ötrü yerə. Bu mənası yoxdur. Bu mənası aslında pisdir. Mən bu haqda danışmaq istəmirəm. Mən bircən demək istəyirəm ki, biz öz Allahımız var, öz torpaqlarımıza heç kəsə verməyəcəyik. Türkiyədən tutmuş, eləcə düz Çinə qədər Çin də daxil olmaqla. Mən bunu ona görə deyirəm ki, Türkiyə bilsin ki, Türkiyə Erdoğan kimi müsəlman dinçi rəhbər lazımdır. Türkiyə dörd tərəfdən mühasirədədir. Yəni də deyirəm. Şimal və cənub tərəfdən Rusiya ilə, şərq tərəfdən İranla və qərb tərəfdən Yunanıstan və Kiprlə və Yunanıstan və Kiprlə olan Fransa və İngilis bazaları ilə. Və bu bazalardan e, mütləq e, Türkiyəni cəzalandıracaqlar bu müsəlmançılıq apardığına görə xüsusilə İsrailin də əleyhinə getdiyinə görə yəni deyən dəyəm biz qarışmamalıyıq onlara. Amma bizə toxunmasın. Toxunsa məhv eləyicəyik. Bax bu prinsip bu olmalıdı. Və Türkiyə birinci mühasirədən çıxmalıdı. Dörd tərəfdə mühasirədədir. Türkiyənin Ruslara qarşı diş qıçatması yaxşı deyil. Rus gücdürdü. Bu hərbi də bunu Çamerka ondan çox bacara bilməz. Fikir verirsiniz də? Deməli Türkiyənin hücum edib məhəllədən çıxma yeri İrandır. Çünki İran min illik türk hakimiyyətidir. İran Türkiyədən qabaq türk hakimiyyəti olub orada, türk torpaqları olub. İran min ildir. Amma Türkiyə daha az müddətdə ıı, Türkiyəni qorubdu. İrandan keçərək türkler Türkiyəni, ıı, deməli Bizans imperiyasını işğal edib və orada Türkiyə qorublar. Bunu başa düşmək lazımdır. Deməli, bizim İranda 45 milyonluq türk milləti var. Onları əzillər. Qərb dövlətlərinin başçılığı ilə, İngilis, Fransız dövlətlərinin başçılığı ilə onlar ə, deməli əzillər və İran şia mollaları, mollalar əslində ərəb mollalardı və qətiyan onları hakimiyyətdən götürmək və İranın Türk hakimiyyətini bərpa etmək lazımdır. Bax buna görə mən deyirəm, Türkiyə müasirlədən çıxmalısıysa İranda Türk hakimiyyətini bərpa etməlidir və İranda yaşayan 45 milyonluq İran Türkləri narxalanmalıdır. Bu Türkiyədən böyük millətdir İranda. Və ondan sonra Pakistan gəlir ki, Pakistan da bunun müttəfeqidir. Mən deyirəm, mən e, müsəlmançılığı tam inkar eləsin. Üçdördülü bu müsəlmanlıqdan Və e, gəndi dəyərim inkar edəməsin, çünki Pakistanla dostluq eləməliydi və digər buna tərəf olan müsəlman ölkələrinə, amma o özü girişməsin o dinə. Müsəlmançılığın bizə daxili türk lərə daxili yoxdur. Biz Tanrı dinimiz var. Və e, beləliklə mühasirədən çıxsın. Türk e, Çinlə danışsın. Çin güclü ölkədir və Asiyadan gəlmiş bir xalq olaraq kənarda qalmamalıdır və gözəl bir e, deməli ölkə qurmalıdır, güclü e, deməli e, ölkə qurmalıdır. Türkiyə, İran, Paxtan və beləliklə e, Asiyada yerləşən postsovət türk ölkələri, bunların hamısı eləcədir, gələcəkdə Rusiyada olan e, türk müxtar respublikaları da bizim e, Uraldan bu tərəfə bizim ixtiyarımıza keçəcək. Kimlə birlikdə biz bunun üçün vuruşmalıq və mühasirədən belə çıxmalıdır. Deməli, Türkiyə mühasirədən çıxmaq üçün o, daha Rusiyadan daha zəyif olan İranı ə, ə, məğlub edib, o, İran'da olan minillik türk hakimətini bərbə etməli. Bax, Türkiyənin yolu budur. Bu nəticə bizə də kömək eləyəcək. Biz İran'da türk hakiməti qurulandan sonra Türkiyə və İranla bir yerdə Cənubi Qafqazı ə, Ruslanın əlindən ala bilərik. Və dəyərdir ki, İran, İran Türk Respublikası deyəcək ki, bu bizim torpaqdır və geri verməzsən. Bax, vəziyyət belə olmalıdı. Sonra mən əgər prezident olsam Azərbaycan da bu, bu ara, ara vəziyyətdə mən Azərbaycanda 4 günlük şəftəsini keçəcəm və şəhərdə Deməli, həmin şəhər mikrorayonlarına, şəhərin özünə qulluq edən ne, bağlar yaradacam. Mən öz torpaq sahəmdə istədiyim ağac çəkib o qədər meyvə götürürəm ki, deməli, üzümdən tutmuş cilasına qədər, şaftalısına qədər mən sizə şəklin göstərdim. Və xalqıma da bunu edə bilərəm. Və o torpaqları, o monopolistlərin əlindən alıb o varlı adamların hamısını xalqa bərabər sürətdə paylanmalıdır. Şəhər əhalisini meyvə ilə təmin etməliydi. Şəhər əhalisi hər birinin deməli öz bağı olmalıydı. Bu çox böyük torpaq sahəsi istəmir və öz bağında istədiyi qədər deməli meyvəki becərib öz ailəsini meyvə ilə dolandıra bilər. Yerdə qalanı dövlətin boynundadır. Taxıl əkmək, sənaye yaratmaq və s. və burada çox gözəl bir ölkə yaratmaq olar. Azərbaycan o qədər neftdən olan varını sərf eləsə, xalqı cəmi 4 gün işləyər, çox gözəl yaşayar. Hər cür e, meyvə, tərəvəz e, özününkü ola bilər. Mən hətta e, həyatımdakı üzümlər get-gələ -get -get çox var. Mən onlardan çaxır də eləyirəm. Mən elə bilmirəm ki, çaxır, yaxşı çaxır ala bilmirəm. Mən lap yaxşı çaxır da ala bilərəm, içə də verirəm. Amma özümün əlimlə düzəltdiyim çaxrın dadını vermir. Necə? Həyatının meyvəsi o bazarda satılan qalmayvələrin dadını ver, ə, verməyən kimi. Bax, bunu təşkil eləmək lazımdır. Yaxşı hakimiyyət, ə, hökumət xalqın xidmətinə, daha gözəl, xalqın daha gözəl yaşaması üçün deməli ə, əlindən gələni eləməlidir və bunu eləmək çox da çətin deyil. Bir tərəfdən ki, sənin neftindən milyardlarla pul gəlir. Bunu sən mënimsəməli deyilsən. Bunu mənimsəyənlər vətən xainləridir. Biz onların hamısını tutub əllərindən pula alıb, bütün var dövlətlərinin evlərini, daçalarını alıb, onların hamısını gölləliyəsi. Çünki bunlar artıq xəyanət ediblər, bunları bağışlama mümkün deyil. İki sülalı, başda sülalı hökmət olmaqla. Və mənim kimi bir texnokrat gəlsə, xalqımın gözəl yaşayacağı, hər cür şərait yaradacaq. Qazı, işığı pulsuz alacağam. Suyu da. Və burada monopoliyə olmayacaq ki, bir adam çox su aldı, o bir sadə adam az su aldı. Bunu hansı dövlət nəzarətində olacaq və xalq çox gözəl bir yaşayışa qədəm qoyacaq və e, çox gözəl yaşayacaq. Bax mənim arzum budur. Mən e, bu günkü e, deməli danışığıma əvvəl optimist tonla başladım, sonra pessimist Türkiyədə olan vəziyyət birbaşa da acınacaqlıdır. Türkiyənin hakimiyyəti, dinçi hakimiyyət, Erdoğan hakimiyyəti yerində olmayan hakimiyyətdir. Ondan da pis hakimiyyət Azərbaycandadır. Azərbaycandakı hakimiyyət rus hələltilərdir. Ruslar nə deyir, onu eləyir və Türkiyə müasirlərdən çıxmaq üçün İran'a hücum etməyə nəvəsinə Az Rusiya Azərbaycan Sühalı hakimiyyətinə təqşirib ki El Elədir ki, yalandan, palandan danış Azərbaycan belədir öz torpağını alacaq. Halbuki danışılıb hey Putinlə. Və bu istiyi ki Türkiyəni müharibəyə cəlb eləsin, Putin istəyir. Çünki Putin istəyir ki Türkiyə buraca müharibəyə cəlb eləsin və cənub və şimal və cənub tərəfdən ə, hətta ə, İran bir də İran tərəfdən də eyni zamanda ə, qərb tərəfdən də Yunanıstan və Kipr vasitəsilə